Vay olsun biz insanların halına ki, çantamızda 1 milyon mesela manat pul olarsa necə ehtiyatla yol gedərik? Çünkü cibimizde pul var, kıymetli bir şey var. O saat adam özünü yığışdırır. Yol yerişinden bilinir ki, üstünde nəsə aparır. Dikkatlidir ki, bunu kıymetli bir şey aparır. Ama milyardlarla ölçülmeyen bir ruhu sənə verip deyip ehtiyatlı ol, ehtiyatlı yol ged. Başa düşmürük bunun kıymetini, anlayabilmirik. Sənin vücudunun düşmənləri var Allah deyir. Sən qiymətli yaranmışsan deyə, sənin vücudunun düşmənləri var, oğrular var. Səndən oğurlamaq istəyir o qiymətli sərmayəni. Ehtiyatla yol getdi və salam. Çatır bunu mənzilə və salam. Sonra mən qalım, sən qalasan bu gözəlliklərin içində. Öz gözəlliklərin içində əhatəsində yaşa. Mənim yanımda.